Salam hörmətli tamaşaçılar. Kanal 13 internet televiziyasının efirində gizli məqamlar verişinin növbəti buraxılışı efirdədir. Bu gün sizinlə ölkədə ahıl ziyalıların vəziyyəti, eyni zamanda vətəndaş cəmiyyətinin durumu ilə bağlı müəyyən məsələlər söhbət eləyəcəyik. Studiyamızın qonağı Ahıl Ziyalılara Qayğı İctimai Birliyinin sədri, eyni zamanda Azərbaycanda bir sıra qeyri-hökumət təşkilatları koalisiyalının və şəbəkələrinin üzvü Nəsrullan Nurullayevdir. Nəsrullan müəllim, xoş gəlmişsiniz. Çox sağ olun. Təşəkkür edirəm dəvətimizi qəbul etdiyinizə görə. Salam deyirəm mən də tamaşaçılarımıza. Təşəkkür edirəm Rafi bəy. Nəsrullan müəllim, ilk öncə ondan başlayaq ki, deməli, adından göründüyü kimi təşkilatınız Ahıl Ziyalılara Qayğı İctimai Birliyidir. Təşkilatı necə yaratmışsınız və ahıl ziyalılara necə dəstək ola bilirsiniz? Və ümumiyyətlə, ölkədə ahıl ziyalıların vəziyyəti necədir? Mən heç də deməzdim ki, ürək asan deyil. Amma çalışıb hansısa bir tədbirləri, hansısa bir ziyalı deyəndə, ahıl deyəndə insanlar qocalıb, yaşlaşmış insanlardır ki, bunların körü uşaq qəlbi kimi kövrək olunur. Ona görə bunlara xüsusi qayğı lazımdır. Mən bunu qoyuram kənara. Əvvəlcə başlamaq istəyirəm vətəndaş cəmiyyətinin durumundan. Ondan sonra keçərik. Mən onunla bağlı onsuz da sualım olacaq. Siz zəhmət olmasa biraz bu təşkilatınız və eyni zamanda bu kontekstdə biraz danışın. Bu ahıl ziyalıların sosial müdafiəsi ilə, ölkədə vəziyyəti ilə, onların nə bilim yaşayış şəraiti ilə, bəzi şeylərlə bağlı danışın. Sonra bu məsələni. Bu barədə çox danışılıb. Demək, Azərbaycanda 7000-dən yuxarı ahıl qeydə alınırdı. Onlara xüsusi qayğılar göstərirdi. Yəni ki, bilgədə olan evlər kimi xüsusi ahıllar evi var idi, mövcud idi. İndi bir daha bilgədə olan ahıllar evi ilə oradakı düşmək, məsələn, hər hansı bir ahılı, qocanı yerləşdirmək qeyri-mümkündür. Ümumiyyətlə, təsnifatla Nəsrullan müəllim. Təsnifatlandıq. Nəsrullan müəllim, ümumiyyətlə, təsnifat necədir? Yəni, ahıl o adamlara deyirlər ki, həm yaşa, həm də necə başa düşürük yəni onu? Yəni, həm də atılmış adamlardır. 70-dən yuxarı olan belə, mən belə başa düşürəm ki, 70-dən yuxarı, ümumiyyətlə, lap 60-dan da yuxarı olur. Pensiya alan bir şey, pensiya yaşına çatan insan, tamamilə əldən düşmüş, sən köməyə ehtiyacı olan ahıllardır. Demək budur ki, demək, Sovet hökuməti vaxtında onlara xüsusi qayğı göstərilirdi. İndi göstərilir. Mən deməzdim ki, Sovet hökumətimiz bunlara pis baxır. Amma faktiki olaraq xaricdəki ahıllara qayğının hansı bir təzahürü varsa, burada eləmək olardı. Yəni, hansı forma? Mən bir Yaponiyada evdə olan ahılı, qocanı aparırlar hansı bir müəssisəyə, bir tikiliyə, hökumət yönlü bir tikiliyə. İş vaxtında otuzdururlar orada, işdən sonra götürüb gəlirlər. Demək, həm ailədə, həm o inteqrat edir cəmiyyətə. Yəni, cəmiyyətdən kənarlaşmış. Məsələn, insanın, məsələn, yaşlaşmış bir insanın, bulvara gedərsən, ancaq, məsələn, pensiyonları oturub damirir. Lap belə yaşlaşmış, əldən düşmüş insanlara qayğı xüsusi olmalıdır. Bundan ötürü, demək, Sosial Müdafiə Fondunun nazirliyinin xüsusi bir qadı var, proqramması var. Onlara dəstək olmalı. Necə deyərlər ki, sosial işçilər vəziyyətində gəlib onlara baxırlar. Amma bizdə bir dənə, iki dənə, üç dənə adamla yox. Mən də deyirəm ki, əgər pensiya alanların 135 min əhalinin 70% ahıldırsa, mən yaş məhdəsində görə deyirəm. Bunların hamısı xüsusi qayğı lazım deyil. Məsələn, tək ahıllar olur, təcrüz olunmuş formada. Çıxır zaten, tamamilə yaddan çıxır. Yaddan unudulur. Bunlara xüsusi qayğı göstərməzdim. Mən 3 il bundan qabağa qədər, yəni ki, mücərrət qanunlar qəbul olunmamışda əvvəl onlara yaxşı imkan daxilində baxa bilirdim. Hər rayonda deyək ki, mənim, məsələn, şöbələr var idi, o şöbələrdə əlaqələr saxlanırdı, bələdiyyələrlə, yerli, məsələn, nə deyirlər, köhnə, upravdom, o formada şəklər. Mənzil istimasalarlar. Olan formada biz onlara baxırdıq və bilirdik, dəstək verirdik. Hansı formada dəstək veririz, nə formada? Dəstək hökmən deyil ki, sən onlara aparıb yemək verəsən, öz pulu ilə dərmanından alın verməyə bir imkanın olar. Demək olar ki, bugün formalaşmaqda olan sosial işçinin üstün işlərin görürdük müəyyən mənada. Sosial işçilər olmalıdır ki, bunların var, indi demirəm. Məsələn, deyək ki, Sosial Müdafiə Nazirliyinin
sosial işçiləri var, onlar gedirlər, yoxlayırlar. Amma hamını yox, tək-tək axırlar, hansı ki, tapılıb. Nəsrullah müəllim, bununla bağlı dövlət orqanına xüsusilə dediyiniz kimi aidiyyəti üzrə Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə və yaxud Sosial Müdafiə Fonduna ümumiyyətlə müraciət eləmişsinizmi bu vəziyyətlə bağlı, vəziyyət dəyişməyi ilə bağlı müəyyən? Nə deyirlər ümumiyyətlə? İndi son zamanlar mən onlarla əlaqə saxlamamışam. Əvvəldən bizim cazımız olub, mən yenə deyirəm, 3 il bundan qabağa qədər, yəni 13-cü ilə qədər istəyir sosial müdafiəni, istəyir onqusmanın özü də maraqlı idi. Bizim həmişə tədbirlərimiz olurdu, həmişə yoxlamalar gedirdi, harada hansı bir ağlın vəziyyəti ilə maraqlanmaqdan ötürü böyük bir işlər görürdü. İndi bu yoxdur. Faktiki olaraq nəyə görə dayandırılır? Mən müdafiə, o vaxt müraciətlər edirdim. İndi müraciətlər hamısı sonsuz olsun da heç bir xeyri yoxdur. Ona görə də yorulmuş bir vəziyyətdə olaraq da müraciət eləmirəm. Son zamanlar Dövlət Dəstək Şurasından, Prezident yanında Dövlət Dəstək Şurasından qrantlar ayrılıb, bir-iki dənə layihələr olub. Məsələn, mən demirəm, mənə bu illəri layihə verdilər, ağlılarla əlaqədar yox, bələdiyyələrlə işlədim. Bu o deməkdir, gələ xüsusi bir qaqı ilə bu hissələrə sizin dediyiniz kimi müraciətlər olsun. Mən müraciətimi həmişə eləmişəm, amma onun bir xeyri olan dərəcədə yoxdur. Əvvəllər çox fikir verirdim. Mən belə başa düşdüm ki, Nəsrullah müəllim, yəni Azərbaycanda son dövrlər, son illər bu qeyri-hökumət təşkilatlarına qarşı olan o qanunların yəni dəyişilməsi müəyyən mənada sizin də fəaliyyətinizə təsir eləyib. Bax, bu mücərrəd qanunlar Milli Məclis tərəfindən düzgün öz yerində verilməlidir. Qanunlar heç bir sistemdir. Hadır Əcəbli deyək ki, misal, Sosial fondun, sosial şöbənin adıdır orada, rəisidir. Ona, misal, sual verəndə ki, hər hansı bir şəhid ailəsinə və yaxud da, misal, pensiyonlara hansı bir kömək deyir, hələ bu maaş onlar üçün çoxdur. Necə olur? 180 maaş yuxarı səviyyədə, misal, deyək ki, pensiya alır. Əmək, məsələ, iş dadını qabir etmək, qocalığa görə pensiya alır. Baxıb, onun dərman pullarına çatmayacaq. Çünki axıla dərman lazımdır. Ona qağı göstərməkdən ötürü hökuman müəyyən mənada maddi təminatı lazımdır. Güzəşlər olmalıdır. Bu güzəşlər heç birisi yoxdur. Heç bir güzəş işləmir. Fikir verir. Deyək ki, indi misal, Azərselin bir zadı oldu, layihəsi oldu. Ahıllara onlar xüsusi qayğı göstərər, onların gözlərinin, insan həmişə görmə qabiliyyətini itirir. Onların gözlərinin... Görmə qabiliyyəti zəif olan və yaxud əlilliyi olan... Əməliyyat olunmasında onlar şey göstərdilər. Müəyyən yardım. Bu, böyük bir xeyriyyətli işidir. Hər bir, misal, belə təşkilatlar olsa, xeyriyyətli ilə məşğul olsa, bu işlər yerinə düşər. Necədir vəziyyət? Azərbaycanda kommersiya təşkilatlarına, bax, dediyiniz Azərsel kimi digər şirkətlərə müraciət eləmək olarmı ki, siz bir təşkilat olaraq müəyyən işlər görək? Əlbəttə, xaricdə dövlətlərdə kimi, amma bizdə qeyri-mümkün. Yenə deyirəm, hər hansı bir bizneslə məşğul olan, hər hansı bir imkanlı insana müraciət eləndə onlar bunu eləmək istəmirlər. Çünki vergilərin söhbəti gedir, onlara yaxasından bərk yapışırlar və gələcəkdə onlar bunu nəzərə alaraq yaxın durmaq istəmir. Amma necə deyərlər ki, adları hallanmamaq şərti ilə kömək eləyənlər olur. Yəni, nə mənada? Bu o deməkdə öyr ki, misal, altdan, o hansı ki, istəmir ki, hallansın bunun adı, o köməyin əsirgəməyən insanı. Çünki tolerant bir formada, onun da qocası var, onun da misal, könlü formada. Buna fonda keçirmək zədi varlar, olur. Prosesdə, yəni, olur mu ki, siz belə deyim də, bir koordinasiya eləyirsiniz məsələn, o ahıllarla, ahıl ziyalılarla, tutalım, hansısa kommersiya şirkəti arasında olan bu könüllü yardım etməyən insanlar, yəni sizə müraciət edir, yoxsa siz ümumiyyətlə necə informasiya alırsınız ki, bunlar belə kömək eləmək istəyirlər? Rahim bəzim, bu çox çətin bir məsələdir. Çünki mən istəmirəm ki, dövlətə, misal, əleyhinə bir zat danışaq. Bizim o qədər neftdən gələn gəlirlərimiz, bizəm havaya getdi, gəldi. Fakt olaraq, indi bizim neftin uzlaşması ilə biraz iqtisadiyyatdan çətinliklər yaranıb. Amma buna baxmayaraq, yenə insanlarda tolerantlıq var, müraciət formasında onları olunsa, onlar sosial işçilər dəvət edilir. Necə, misal, Kanada layihəsi deyilən bir zat vardı, orada, misal, mən götürmüşdüm 40 nəfər,
20 qadın, 20 kişi olmaq şərti ilə bunlara sosial işçilər təyin edib, onların dərmanlarını öz pullarına, qahıllarını öz pullarına, onlara xüsusi bir qayrı göstərirdi. Bunlar yoxdursa, əgər axıla məsələn, bu dərəcədə qiymət verilmirsə, onda bunlar tədris olunmuş formada yavaş-yavaş sıradan çıxıb gedirlər. Nəsulan müəllim, hesab eləmək olarmı ki, Azərbaycanda biraz prosesi, həm də bu vətəndaş cəmiyyətinin ümumiyyətlə, belə deyim də, zəifləməsi təsiri göstərir. Yəni, vətəndaş cəmiyyəti institutları prosesi həm də hökumətdən kənar dəstək verə bilmirlər. Çünki vətəndaş cəmiyyətinin fəaliyyətində hamımız bilir ki, müəyyən çətinliklər var. Rafi müəllim, indi fikir verir. 13-cü ildən vətəndaş cəmiyyətinə baskılar başladı. Bu da nə ilə başladı? O Cingiz Qəmzadənin Milli Məclisdə elədiyi o qanunlara, qeyri-hökumət təşkilatlarına dəyişikliklər, bu mücərrəd qanunların dəyişdirilməsi gətirdi, çıxartdı elə bir hala ki, xarici donorların burada deyək ki, hər hansı bir qıraq layihəsində da kömək eləyib olurdu. Bu, respublikada qalırdı bu pullar. Bir-iki nəfər, misal, deyək ki, qeyri-hökumət təşkilatları inşiçilər götürürdülər, bunlar yenə kömək olurdu. Hal-hazırda ki, həmən o mücərrəd qanunların sahəsində vətəndaş cəmiyyəti tamamilə müflis vəziyyətə düşüb. Təcrid olunmuş vəziyyətə, ümumiyyətlə sıradan çıxıb. Çox qeyri-hökumət təşkilatları öz zatlarını bağlayıblar. Çünki maliyyə dəstək qaynağı olmayandan sonra bu qeyri-hökumət təşkilatı niyə lazımdır? Çünki fəaliyyət göstərə bilmir. Çoxumuz da ki, bilirik ki, siz özü də bilirsiniz, neçə dənə yoldaşlarımız, dostlarımız hamısı qatıb imkan olmadıqlarına görə, burada işləyə bilmədiklərinə görə Respublikanı tərk edib, vətəni tərk edib çıxıb gediblər. Əgər bu qanunlar dəyişməsə, bu davam edəcək. Əl-Məmməd bəyin çox bir səyi olub, bilirsiniz ki, yayçıda olan vaxt, Mədən Sənasiz Şəffaflıq Komissiyasında koordinasiya olan vaxtında çox hökumətlə dialoq yaratmalı işlədi və bu iş sahələrə fikir verdi. Hətta QT-lərin qeydiyyat məsələsinə toxundu. Sonra xaricə gedməkdən ötürü yolda saxlanılan şəxslərin vəziyyətlərini yaxşılaşdırdı və çox adamların sərhəd yoxlamalarını aradan qaldırma istiqamətində maliyyə həbslərini götürdürdü. Amma bu işdir. Bu qanunlar dəyişməyənə qədər hələ bu davam edəcək. Bu yaxınlarda prezidentin bir sərəncamı oldu. Yanvar ayının 1-dən 17-ci ildən demək, açıq pəncərə bir sisteminə qrantların alınması barəsində bir qərar qəbul olundu. O qərar imzalayıb, fakt olaraq yenə həmən şey dəyişir, heç bir şey dəyişməyəcək. Çünki əgər o qanunlar, yenə deyirəm, mücərrəd qanunlar dəyişməyənə qədər Maliyyə Nazirliyi və istəyirsə, deyək ki, Ədliyyə Nazirliyi, bəli, bu işlərə baxacaqsa, o qrantın verilməsi, onun qeydiyyatı alınması çox çətin məsələ olacaq. Çünki bu əvvəldə olduğu kimi, əgər davam eləməsə, onda vətəndaş cəmiyyəti Azərbaycanda tədricən hamısı sıradan çıxacaq. Bax, budur. İndi həmən ondan asılı ki, istəyirmirsən ahıllar olsun, istəyir uşaqlar olsun, istəyir hansı bir humanitar bir təşkilatların yavaş-yavaş sıradan çıxmasına gətirib çıxar. Nəsulan müəllim, bax, prezidentin yeni qəbul olmuş sərəncamını dediniz, 2017-ci yanvarın 1-dən qrantların qeydiyyatı ilə bağlı. Yəni, əvvəlki, yaxın 2 ildə olan, belə deyim də, vəziyyətə nisbətən mütərəqqi hesab eləmək olmazmı ki, bu addımı ki, müəyyən mənada, belə haradasa müəyyən mənada irəliləyiş var? Rahi bəy, getdikcə vəziyyət gərginləşir. Yaxşılığa doğru heç bir şey gedmir. Əgər təkcə bir də donor vəzifəsini prezident yanında Dövlət Dəstək Şurası götürübsə, 3000-dən yuxarı olan Azərbaycanda QT-lər, qeyri-hökumət təşkilatları ona möhtacdırlar. Hamısını təmin edə bilməyəcək. Düzdür, yaxşı layihələr var, həyata keçirmək üçün bunlar hamısı önəmlidir. Onların söhbəti gedmir. Əgər başqa bir donor bura gəlib getməsə, Azərbaycanda vətəndaş cəmiyyəti tamamilə üzüləcək. Yəni, müstəqil vətəndaş cəmiyyətindən söhbət gedir, amma demirəm, çoxdur. İndi, şükür Allaha ki, bilirik ki, misal, nə qədər qeyri-hökumət təşkilatları fəaliyyət göstərir. Onlardan da bizdə Mədən Sənayesində, mən üzv olduğum Mədən Sənayesi Şəffaflıq Komissiyasında çox adamlar deyir ki, qeydiyyatımızla əlaqədar biz çətinlik çəkirik. Əl-Məmməd deyir ki, 15 nəfəri bu yaxınlarda zətdən qeydiyyatdan keçirib.
Dünən Ədliyyə Nazirinə dəvət olunub, yaxın deməli vaxtda bir neçə təşkilat və onların qeydiyyat alınması gözlənir yaxın bir gündə. Artıq belə bir vəziyyət var. Ümumiyyətlə, mən qeyd elədim sizin haqqınızda məlumat verərkən, veriliş başlayanda. Nəsrullah müəllim, bir neçə şəbəkənin üzvüsünüz. Siz mədəni sənət şəffaflığının artırılması dediniz. Sonra mən səhv eləmirəmsə, siz deyəsən vətəndaş cəmiyyətinə dəstək bir şəbəkəsində üzvüsünüz. Ümumiyyətlə, qeyri-hökumət təşkilatlarının bu vəziyyəti ilə bağlı, vəziyyətin düzəlməsi ilə bağlı üzv olduğunuz şəbəkələr və yaxud təşkilat olaraq və yaxud fərd olaraq nə kimi işlər görürsünüz, nə kimi fəaliyyətlər göstərirsiniz? Çox gözəl, bu yaxşı sualdır. Demək, 2009-cu ildə Vətəndaş Mümkün Müdafiə Komitəsi yaradılanda 120-yə yaxın qeyri-hökumət təşkilatı oraya üzv olmuşdur. Təkcə qeyri-hökumət təşkilatı yox, burada müstəqil fəaliyyət göstərən media işçiləri, qurumları, vəkillər hamısı üzv olmuşdular. Bu yaxınlarda biz bunu qanunların, mücərrət qanunlarının dəyişməsi ilə əlaqədar olaraq, bu yaxınlarda 13-cü ildən başladıq iclas keçirməyə. Demək, fəal olan insanlar, Mehman Əliyev, Turan İnformasiya Agentliyinin direktoru, Helsinki Assambleyası Vətəndaş Cəmiyyətinin Arzu Abdullayeva, Ələsgər Məmmədli, müstəqil ekspertdir. Bunlar hamısı gəlib oturub bir yerdə iclas keçirdik. Olmur, 8-9 adamdan artıq adam iştirak eləmirdi. Mən deyirdim, 120 adam 2009-cu ildə Vətəndaş Cəmiyyət Müdafiə Komitəsi yaradılanda üzv olmuşdu. Var, üzv var idi. İndi 20 adam toplamaq qeyri-mümkünsə, demək, hamısı sıradan çıxmış olur. Çıxmış hesab olunur. Bizim orada keçirdiyimiz iclaslarda böyük, yaxşı, önəmli qərarlar qəbul olunur. Yəni, ölkədə deyək ki, yürü siyasi məhbus yoxdur, var. Siyasi məhbus məsələsi çox önəmli bir şeydir. Çünki Respublikada, xaricdə bizi beynəlxalq aləmdə, məsələn, tədric olunmamıza səbəbdən biri də bu amildir. Bu amilin aradan qaldırılması üçün yüzə yaxın olan düzdür, amnistiyalar oldu, hər şey insanlar bıraxdılar, amma çox adamlar gələ indiyənə qədər də vardı və davam edir. Bu yaxınlarda olan nərdaran hadisələri, buna məsələn, bir adik partdir. Biz çox işlər görməyə, misal, deyək ki, müraciətlər edirik. O müraciətlər yersiz gedir. Çünki əgər müraciətə baxılmırsa, sən məcbursan ki, başqa bir tədbir. Bizim imkanımız yoxdur, kempiket keçirək, hər hansı bir iş görək. Buna da mən yaxşı zat münasibət bildirmirəm. Əsas məsələ müraciətlərdir. İstəyir dövlət səviyyəsində, dövlət başçısına, istəyir xarici beynəlxalq təşkilatlara. Biz müraciətlərimizin mənasını gətirib çatmaq lazımdır. Yəni ki, məsələn, deyək ki... Müraciətləriniz əsasən nə ilə bağlı olur? Müraciətlər, mən yenə deyirəm də, siyasi məhbus məsələsi ilə əlaqədar. Orada çox məsələlər qaldırılır. Başqa nə məsələlər olur? İstəyir mülkiyyət məsələsi olsun, istəyir şəxsi onların azadlıq məsələsi olsun. Bunlar hamısı önəmli işlərdir. Bax, bu yaxınlarda mülkiyyət məsələsi, deyək ki, Sovetski adlanan sahənin sökülməsi, gətirdi, çıxartdı elə bir səviyyə ki, misal, indinin özünə qədər çox adamlar orada narazılıq adında yaşayırlar. Onların hüquqlarının müdafiə edilməsi... Yəni, onların kompensiyasiyası normal verilməliyinə görə... Onlar çox müraciətlər elədilər bizə. Biz də ki, hansı bir səviyyədə işlər gördük. O işlər nədən ibarətdir? Demək, tarixi abidələrə malik olan hər hansı bir tikisini sökmək olmaz. İstəyir Mədəniyyət Nazirliyi, istəyir hər hansı bir təşkilatlara, müraciətlərimiz hamısı yersiz qaldı. Amma elə bir evləri sökdülər ki, 150 il yaşı olan Bakı şəhərində, 150 il yaşı olan o mülkü sən niyə sökürsən? Onu restorasiya ilə təmiz düzəl, qoy qalsın. Yəni, hər hansı bir, deyək ki, yol çəkildəysən, bax salacaqsan, bunlar hamısı qalardı tarixi bir abidə kimi. Hətta, məsələn, yenə qoyuram o insanların mülkiyyət hüquqlarını qoyuram kənara, amma onu biz eləməyə, bax, bunlara da biz hamısı təsir göstərdik. Təsirlərimiz hamısı yersiz qalır. Hamısı müraciətlər olunsa da bir effekti yoxdur onun. Onun bir, deyək ki, Nə cavab verirlər, nə sürəməlim? Yəni, müraciət edirsiniz, tutalım. Hansısa bir tutalım ölkə başçısına və yaxud hansısa aidiyyət dövlət strukturuna müraciət edirsiniz, tutalım administrasiyadan və yaxud hansısa zəng eləyirlər və yaxud maraqlanırlar. Nə deyirlər ümumiyyətlə? Bizim forum oldu aprel ayında. Forumda hamısını hesabatlarla qoyduq yerə. Demək, 70 səhifəli hesabat idi. Zatda Turan İnformasiya Agentliyinin adında var, saytında var. Onu oxusuz, görərsiniz ki, bizim gördüyümüz işlər effektli olub.
Amma onun hansı bir həyatı keçib olmur. Həyatı keçirsən nədir? Amnistiya ilə siyasi məhbuslarının buraxılması. İşkəncə altında olan insanların bir balaca işkəncədən məsələn kənarı, onlar da yoxdur. Bunlar davam edir. Əgər bunlar davam edəcəksə, onda bu vətəndaş cəmiyyətinin nə? Yox, mən bir daha təkrar edirəm. Yəni, ümumiyyətlə sizin müraciətlərə nə cavab verirlər? Yəni, müraciətinizlə maraqlananda sonra nə deyirlər ümumiyyətlə? Məsələn, deyirsiniz, tarixi binalarla bağlı, mülkiyyət hüquqları ilə bağlı. Məsələn, müraciətlər siz nə deyirlər bununla bağlı? 13-cü ilin dekabr ayında bizim müraciətlərə cavab verən prezident administrasiyasında Əli Həsənovun yanına, məsələn, nümayəndə heyət getdi. Həmən işləri ki, o söz verdi. Heç birisi həyata keçirilmədi. Hamısı havada qaldı, atıl vəziyyətdə qaldı. Nə işlərə söz vermişdi, məsəl üçün? Orada bu qanunların dəyişdirilməsi barəsində, yəni ki, vətəndaş cəmiyyətinin, yəni qeyri-hökumət təşkilatlarının fəaliyyətinin çətinləşdirən, maliyyə cəhətdən, işləyir hansı cəhətdənsə, bunların yaxşılaşdırılması barəsində biz müraciətlər eləmişdik və effektli bir zətlər, sənədlərlə müraciətlər var idi, əsaslandırılmış. Amma onların heç birisinə bir deyim ki, bir müsbət yanaşma oldu, müsbət yanaşma olmadı. Bax, indinin özündə görürsünüz də, mən yenə deyirəm, Əl-Məmməd bəyin o hələ belə oturub hansı bir təşəbbüslə müdafiə eləməsi bu effekt verməyəcək. Ta ki, bu qanunlar, mücərrəd qanunlar dəyişməyənə qədər bu belə davam edəcək. Bax, budur. İstəyir, hansı müraciət edirsən elə. Çünki onun davamiyyəti olmalıdır. Onun baxılma bir prinsip olmalıdır. Əgər baxılmırsa, onda niyə lazımdır bu? Bax, indi hal-hazırda demək, sivil toplum platforması yaradılıb. Bizdə olan vətəndaş cəmiyyətində gələnlər hamısı keçib. Bir dənə qalıb orada mən, Arzu, Elşən Həsənov bilirsiniz də. Bəli. 3-4 nəfər. Bir də Mehman müəllim. Bir də Aytəkin gəlir. Aytəkin. Və qalan cəmaat, bizdə olan 20-yə yaxın hüquq müdafiəçiləri gediblər hamısı ora. Biz getmirik, onun söhbəti getmir. Hansı qurum olur olsun, hansı toplum olur olsun bu iş görməlidir. Bu vətəndaş cəmiyyətinə xeyir verməlidir. Xeyir vermişsə onda niyə lazımdır? Bax, budur söhbət. Dediyi sualların hamısı tam əksi bax, burada tapılır. Siz üzvüsünüz sivil toplum platformasını, yoxsa yox? Mən üzv deyirəm, getmirəm orada. Aydındır. Üzv olduğum... Buyurun, son sözünüz varsa bəli. Komitəsidir. Vətəndaş cəmiyyətində. Mədən sənəsində şəfalıq qarəsəsidir. Bir də ki, xaricdə olan bilirsiniz də, artıq dövlət təşkilatı var, yəni Open Government Partnership-ü. Ora mən üzvəm. Azərbaycanda gedən korrupsiya proseslərin hamısı orada məlumatlandırılır. Çünki onlar hər şeydən xəbərdardırlar. Bizi də oradan tədris ediblər. Demək, prezidentin verdiyi o 16-18-ci il açıq dövlət təşkilatına iqamətlənmək prinsipi həyata keçirmək üçün platforma yaradılıb. O platforma 16-cı ilin 3 fevralında Əl-Məmməd koordinatoru seçilib orada. İndi onlar fəaliyyət göstərilir. Amma faktik olaraq Azərbaycanda korrupsiya var. Bunu heç kəs etiraf eləməsin. Bu davam edir. Nə qədər ki, məsələn, korrupsiya qarşı İdarə ki, mövcuddur, daha da geniş bir formada genişlənir. Çünki korrupsiyanı yığışdırmadan bura vətəndaş cəmiyyəti bura üzrət seçilməlidir. Yəni vətəndaş cəmiyyətinin nümayəndələri korrupsiya qarşılmalıdır. Orada olmalıdır, bəli. O, hamısı vətəndaş cəmiyyəti olmayan yerdə Amma vətəndaş cəmiyyəti şəbəkəsi də var. Nəsudan məlum, amma vətəndaş cəmiyyəti də var, şəbəkəsi də var korrupsiyaya qarşı. Varsa mən bilirəm, məsələn, Sahib Məmmədov və kimlərsə, məsələn, gedir orada iştirak edir. Eləyirlər, elədirlər, elədirlər, azdır. Gələ vətəndaş cəmiyyətinin müstəqil vətəndaş cəmiyyəti getsin ora. Nəsudan məlum, təşəkkür edirəm dəvətimizi qəbul edildiyinizə görə bir daha. Çox sağ olun, gəldiniz. Maraqlı söhbət elədiniz bizlə, müəyyən məsələlərə söhbət elədik sizinlə. Üzr istəyirəm. Mən buyurun. Çox şeyləri açıqlamaq istəməzdim, amma məcbur olub bunlar dedim, çünki ürəyim yanır. Əgər hökumətin aynasıdırsa vətəndaş cəmiyyəti, ona baxıb özünüz yetməlidir. Çox təşəkkür edirəm. Təşəkkür edirəm. Hörmət tamaşaçılar, bugün sizinlə ahal ziyalılara qarşı ölkədə aparılan, belə deyim də, olan sosial təminatından eyni zamanda ümumiyyətlə vətəndaş cəmiyyətinin durumundan bağlı söhbət apardıq. Bir daha xatırladım ki, studiyamızın qonağı Ahal Ziyalılara Qayğı İctimai Birliyinin sədri Nəsrullah Nullayev idi.
Sağ olun, növbəti verilişimizdə görüşənə dək.